Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti İdeya Ətraf Mühitin Mühafizəsi naminə Beynəlxalq Dialoq İctimai Birliyinin Asan Xidmət və Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyətinin təşkilatçılığı ilə keçirilən Hər kağızı bir yarpağa dəyişək aksiyasına qoşulub. Artıq istifadə olmuş kağızların toplanılmasına başlanılıb. Qapalı Səhmdar Cəmiyyətindən Azərtaca bildirilib ki, Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın rəhbərliyi etdi. İdeya İctimai Birliyinin təşəbbüsü ilə baş tutan layihə təbiətin qorunması üçün 10 mesaj şüarı ilə həyata keçirilir. Layihə çərçivəsində dövlət qurumları, özəl təşkilat və ya sadə vətəndaşlar istifadə olmuş kağızları Bakı şəhərindəki asan xidmət mərkəzlərinin qarşısında quraşdırılan məntəqələrə təhvil verirlər. Burada təhvil verilmiş kağızlar xüsusi konteynerlərdə toplanılır və onların qeydiyyatı aparılır. Hər 50 kiloqram kağız qarşılığında bir ədəd ağac alınaraq təhvil verən qurumların iştirakı ilə Bakı şəhərində əkiləcək. Layihənin əsas məqsədi cəmiyyətin bütün təbəqələrini ekoloji problemlərlə mübarizəyə cəlb etmək, real ekoloji layihələr vasitəsilə insanlar arasında maarifləndirmə işini səmərəli şəkildə artırmaq və ekoloji mühitə dəyən zərərin minimuma endirmək üçün dullantıların düzgün istifadəsini təşkil etməkdir. Pərvanə Rəhimova, Elmin Laçınov, Azərtac.